Salam hörmətli kanal izləyicilərimiz. Yeni Bakı yaşayış kompleksində iki otağı düzəlmiş. Bəzi əşyaları qalmaqla yeni bir mənzilimiz satışa çıxmışdır. Qeyd edim ki, pol parketdir, super təmir olunub. Mənzilin daxili ilə sizləri tanış edim. Və sanitar qovşaq. Bura mənzilin yataq otağıdır. Qeyd edim ki, yataq otağında gördüyünüz hər şey qalacaq. Bura isə mənzilin zalıdır. Burası mənzilin mətbəxi. Mətbəx balkona yığılıb. Hər şey quraşdırılıb, kondisiyona kimi. Qeyd etdiyim kimi mənzil bəzi əşyaları ilə birlikdə satılır. Mənzil haqqında ətraflı məlumat almaq üçün aşağıdakı nömrələrə əlaqə saxlaya bilərsiniz.